Sumqayşəhər 17 nömrəli tam orta məktəbdə son zəng günü münasibəti ilə tədbir keçirildi. Öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirildi. Tədbiri giriş sözü ilə açan məktəbin direktoru Mehriban Nəcəfova məzunları, onların müəllimlərini və valideynləri təbrik edərək bildirdi ki, ölkə prezidenti İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan təhsilinin inkişafı istiqamətində həyata keçirilən tədbirlər gənclərimizin savadlı, rəqabətə qadir, həm də əsl vətəndaş kimi yetişməsində əvəzsiz rol oynayır. Bugün Azərbaycanın gələcəyi üçün layiqli, ləyaqətli və vətənpərvər gənclər yetişir. Azərbaycan gənclərinin təhsil almaları üçün dünyanın aparıcı ali təhsil müəssisələrində ölkəmiz üçün prioritet hesab olunan ixtisaslar üzrə təhsil almaları üçün hər cür şərait yaradılıb. Belə bir mühitdə təhsil alan məzunlar Azərbaycanın inkişaf etdirilməsi üçün çalışmalı, ölkəmizin uğurlarına yeni uğurlar qazandırmaq üçün bütün qüvvələrini sərf etməlidirlər. Digər çıxış edənlər məzunlara öz ürək sözlərini çatdıraraq onlara müstəqil həyatda uğurlar arzuladılar. Qeyd olundu ki, ölkədə təhsilin səviyyəsinin artırılması, təhsil məsələlərinin əsaslı təmiri, yenilərinin tikintisi, onların bütün ləvazimatlarla təminatı və təhsil işçilərinə olan qayğı Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın təhsilə olan diqqətinin bariz nümunəsidir. Son zəng tədbiri məktəblərin musiqili bədii çıxışları ilə davam etdi. Tədbirdə məktəb rəhbərliyi tərəfindən təhsildə fərqlənən müəllim və şagirdlərə fəxri diplomlar təqdim edildi. Nəhayət, 11-cilərin son zəngi çalındı. Sumqayşəhər 3 nömrəli tam orta məktəbdə son zəng günü qeyd edilib. Öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirildi. Tədbiri giriş sözü ilə açan məktəbin direktoru Ülkər Çəndirli məktəbi bitirən 11-ciləri təbrik etdi və onlara gələcək həyatlarında uğurlar arzuladı. Bildirdi ki, Heydər Əliyev siyasi kursunun layiqli davamçısı, Azərbaycan gənclərinin hamisi və sevimlisi, Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin gənclərə göstərdiyi diqqət və qayğı sayəsində ölkəmizdə gənclərin yaşayış səviyyəsi durmadan yaxşılaşır. Təhsil və digər problemləri uğurla həll edilir. Sabahımız, gələcəyimiz olan bugünkü məzunlar məktəbimizin, şəhərimizin, respublikamızın adını daima ucalara qaldıracaqlarını vurğulayan Natiq, prezident İlham Əliyevin rəhbərliyi ilə inkişaf edən Azərbaycan dövlətinin məzunlar qarşısında geniş üfüq açdığını bildirdi. Digər çıxış edənlər müstəqil həyatın astanasında duran məzunlara uğurlar, ölkəmiz və xalqımız üçün layiqli övlad olmalarını arzulayaraq məktəbin pedaqoji kollektivinə gələcək işlərində uğurlar dilədilər. Məktəb rəhbərliyi tərəfindən təhsildə fərqlənən müəllim və şagirdlərə fəxri diplomlar təqdim edildi. Tədbir ədəbi bədii hissə ilə davam etdirildi. İncilərin son zəngi çalındı. 11 cəsinin şairidir.